İstanbulda bir gün dalanda. Çıxıb şəhəri gəzirdim, mənə bir nurani qadın yaxınlaşdı, 32-34 yaşlı bir oğlanla baxırdı belə, qayıtdı, maksudsan, dedim, bəli, arvad tutdu qolumdan möhkəm, mən buralarda nə gəzirəm? Dedim, xala, mən nə bilim, niyə buralarda nə gəzirsiniz? Qayıtdı, mənə cavab verir, mən buralarda nə gəzirəm? Çıxıb mitinglərdə qışqırırdı, nə gəzirəm? Dedim, valla xala, bunun nə dəxli var ki? Dedim, gəl mən sən deyim, sən eşit. Dedi, oğlum, mənim bu oğlum cəllərindən xəstədir. Bakıda buna müalicə tapılmadı və elə qiymətlər dedilər ki, bunun cəllərində pnevmoniya yığılmışdı, pnevmoniya. Elə qiymətlər dedilər ki, mən məcbur oldum, İran, Turan, indi də Türkiyədə müalicəyə gəlmişəm. Az qaldı qadın mənim üzümə tüpürsün və yer ayrılsın, mən yerə girim. Kanalımıza müraciət edən Azərbaycan iqtidarının tərəfdarı kimi tanınan, mitinglərdə müxalifətə qarşı dayanan Maqsud Mahmudov hazırda mühacirətdə olduğunu və azərbaycanlı məmurlarla mübarizə apardığını deyib. Onun bizə göndərdiyi növbəti videosunu sizə təqdim edirik. Axşamınız xeyir olsun, mənim Azərbaycan xalqım. 7 dekabr 2019-cu ildə mənim YouTube vasitəsilə bu çıxışımın çox böyük mənası vardı. Mən dünən mənası var. Mən dünənləri Ali Məhkəmənin sədri Ramiz Rizayevə də sözümü çatdırdım. Onun haqqa, ədalətə, imana gəlməsi barədə çıxışlar edim. Bu gün isə düz bugün bir aydır ki, mən Azərbaycandan küsüb gəlmişəm, düşmüşəm bu Avropanın küsələrinə. Səbəb mühacirə həyatı yaşamağa qətiyyən yox. İnciyib çıxıb gəlmişəm, qayıdacam torpağıma, vətənimə. Mən necə ilk üncədən demişəmsə, ilhamla irəli, mən bugünkü gün aqidəmdən dönməyim və mühazir həyatı yaşamağım düz çıxmaz. Mən bu özümə görə deyirəm, bu mühazirdə olanları təqdir mənasında demirəm. Deməli, mən düz bugün bir ay tamam olur ki, mən evimdən eşiksiz küçələrdəyəm. Düz bir ay bundan öncə bugünkü gün mən evdən baş götürüb gedəndə mən İstanbul gəldim. Mən İstanbulda bir gün qalanda çıxıb şəhəri gəzirdim. Mənə bir, olardı yaşı 65-70 arası bir nurani qadın yaxınlaşdı. Bir, olardı 32-34 yaşlı bir oğlanla baxırdı belə, qayıtdı, maksudsan, dedim, bəli, arvad tutdu qolumdan möhkəm. Mən buralarda nə gəzirəm? Dedim, xala, mən nə bilim, niyə buralarda nə gəzirsiniz? Qayıtdı, mənə cavab verir, mən buralarda nə gəzirəm? Çıxıb mitinglərdə qışqırırdı, nə gəzirəm? Dedim, valla xala, bunun nə dəxli var ki? Dedi, indi gəl mən sən deyim, sən eşit. Dedi, oğlum, mənim bu oğlum cəllərindən xəstədir. Bakıda buna müalicə tapılmadı və elə qiymətlər dedilər ki, bunun cəllərindən pnevmoniya yığılmışdı, pnevmoniya. Elə qiymətlər dedilər ki, mən məcbur oldum, İran, Turan, indi də Türkiyədə müalicəyə gəlmişəm. Az qaldı qadın mənim üzümə tüpürsün. Və yer ayrılsın, mən yerə girim. Başlayanda deməyə ki, vallahi düz deyirəm, bizim prezidentimiz hara baxır, dedim, indi bir dəqiqə xanım. Maqsud Mahmudov çıxışı zamanı Səhiyyə Naziri Oqtay Şirəliyev haqqında müəyyən fikirlər və iddialar səsləndirib. O, hesab edir ki, Oqtay Şirəliyev kimi nazirlər İlham Əliyevin siyasətini gözdən salır. Bizim hörmətli nazirimiz Oqtay Şirəliyev, Səhiyyəni başlı başına bıraxan Oqtay Şirəliyev. Oyan da yuxudan. Oyan. Oyanmaq vaxtı gəlib çatdı. Oyan. Nə vaxta kimi bu öz başınalıq Azərbaycan səhiyyəsində baş alıb yerəcək Oqtay Şirəliyev. Nə vaxta qədər dövlət balnisalarında içəri girəndə korrupsiya baş alıb gedir, nə vaxta kimi belə olasaq. Nə vaxta kimi bu 300 orta 400 yaxın olan pensiyalan yaşlı gedib balnisaya, özəl balnisaya gedəndə pulunu orada qoyub çıxmalıdır. Nə vaxta kimi belə olasaq. Nə vaxta kimi özəl klinikalar yanbayan açılıb, sənə patent verə-verə lisensiyaları, taksi şoförü də özəl klinika açır. Nə vaxta kimi həkim müayinəsi 40 manatdan 80 manata kimi olacaq, adi bir həkim müayinəsinin.
Nə vaxta kimi həmin həkimlər dövlət balinisasında saat 2-yə kimi işləyirlər ki, onların 5 il işləməsə, həkimliyi məndən nəsə bir onların müqaviləsi var, ləğv olunmasın deyə. Tez deyirlər ki, tez çıxım gedim özəl yerinə, orada 5.000-dən 10.000 arası əməliyyatlar eləyəcək, ondan bir pul qazanır. Bu nə vaxta kimi belə olacaq, Oktay Şərif? Mənim sualıma cavab ver. Mənim sualıma cavab ver. Bizim prezidentimiz, Mehriban xanımız, dünyanın, bəlkə də Almaniyada, İsraildə olmayan Meksinski Avarudinasını Bakıya çatdırıb ki, sən Oktay, siz yox, sən xalqın qulluğunda durasan. Sən xalqın qulluğunda durasan ki, bu kasıb xalq İrana, ora, bura, küçələrə düşməsin. Hər sizi kimi nazirlərin səhvi ücbatından prezidentimizə, xanımına söz gəlməsin. Sən eləmişsən bunu, Oktay Şəriyev. Meksina Azərbaycanda bədbad gürdədir. Sən bunu eləmişsən. Biz əlin sana çıxanda sevindik ki, korrupsiyadan, hegemonluqdan əlimiz qutardı. Biz yağışdan çıxıb yağmura düşdük. Bunu sən eləmişsən, Oktay Şəriyev. Özəlləşdirmişsən diagnostika sentrini, sağlığa qismət. Elə qiymətlər qoymuşsan ki, mən ora rengin üçün gedəndə biraz mən diksinirəm. Bu kasıb pensiyoner bizim nənələrimiz, bizim qoca babalarımız, bizim qazilərimiz, bizim şəhid ailələrimiz, bizim xəstələrimiz hansı puldan ora getsinlər, Oktay Şirəliyev? O qadının Türkiyədəki sözü mənə demək ki, şərəfsiz, alçaq, sənə aid olmalıdır, Oktay Şirəliyev. Mənə dedi, mən mitinglərə çıxıb prezidentimi dəstək edirəm, amma bütün mənə Aftafa da bağışlayırlar, mənə 72 sahabını da bağışlayırlar, mənə şərəfsiz də deyirlər, mənə hər bir söz deyirlər. Bunun hamısı sənə deyil mənə, Doktor Şirəliyev. Əgər sənin kimiləri, sənin kimi bəzi nazirlər xalqın qulluğunda dursa, xalqın qulluğunda dursa, bizim xalqımız küçələrdən məni kimi prezidentin dəstəkləyən o sözlər deməzlər, Oktay Şirəliyev. Dövlət balinisasına gedirsən, xəstə qalır xələydə, həkim niyəsini axtarır, bu niyə belə olmalıdır, Oktay Şirəliyev? Cavab ver mənim suallarıma. Bakının yarısı onkoloji xəstədir. Bu niyə belə olmalıdır, Oktay Şirəliyev? Mənə cavab ver. Çıxışının sonunda Maqsud Mahmudov Oktay Şirəliyevə səslənərək ondan ölkə başçısına sadiq olmasını tələb edib. Gəl elə eləyək ki, xalqımız prezidentimizə, birinci vitse prezidentimə əks gedməsinlər, ondan yapışsınlar. Mənim sözüm bu və mənə komment yazanlar, vallah mən yaltaqlıq eləmirəm, mənim nə yaltaqlığım var ki, mən taran gedirəm, mən sizin tərəfinizdəyəm, mənə çox sözlər deyirsiniz, vallah mən sadiqəm Mehriban xanıma, çox sadiqəm və Oktay Əliyev, sənin də xalqa sadiq olmağı mən səndən xahiş edirəm. Çünki səni o posta bizim prezident qoyub.